sevinç gözyaşları. Doğma yurda qayıdış. Artıq tanış mənzərədir. Bəli, böyük qayıdışın növbəti sakinləri doğma yurdlarına qovuşdular. Bu dəfə isə köç üzü Laçına idi. Laçına böyük qayıdışın birinci mərhələsində 97 nəfərdən ibarət 20 ailə öz dədə-baba torpaqlarına qovuşdu. 20 ailə ilə yanaşı bu sevinci bütün Laçınlılar yaşadı. Elə həmin Laçın ailələrindən birinin evindəyik. Cümşüdovların qapısını döyək. Gəlmək olar? Xoş gördük hər birinizi. Azərbaycan xalqı qonaqpərvər xalqdır. Bir daha bunun şahidi olduq. Cəmilə xanım bizim üçün Laçın kətəsi hazırlayırdı. Elə ocaq başında da söhbətə başladıq. Laçın kətəsi bişir, simavarımız qaynayır. Kəndimizi yad eləyirik. O gün olsun gələsiniz Laçınımız, bizim kəndi də tikib hazır verələr. Köçək ora, orada da bax belə kətə bişirək, simavara odlayaq. Gəlib çay içəsiz, siz də bizim qonağımız olasınız. Allah prezidentimizə can sağlığı versin, bizim torpaqlarımızı aldı. Allah köməyi olsun. Söhbətimizə Bahar ana da qoşulur. Biz də çox sevindik dünən televizora baxanda ki, Laçınlılar yavaş-yavaş inşallah köçüb gedirlər. O gün olsun biz də köçək gedək. Köçənlərin gözü aydın olsun. Təbrik eləyirəm onları ilə buradan mən. Şəhidlərimizə rəhmət, qazilərimizə də Allah can sağlığı versin. İnşallah ora köçəndə sevinclə deyə, gülə evimizi gedib oturarıq, evimizi ziyarət eləyərik. İnşallah yerimizi, yurdumuzu, gəzməli dağlarımızı, dərələrimizi görərik. Evimizdə, eşiyimizdə, bağımızda, bağatımızda işləyərik. Süfrə başında əyləşib, Laçındakı xoş günləri yada salan ailə başçısı sevincdən kövrəlib, cümlə qurmaqda çətinlik çəkdi. Tez bir zamanda növbəti mərhələdə siz də öz evinizə, yurdunuza qovuşacaqsınız. O anı necə təsəvvür edirsiniz? Gedəcəksiniz yenidən öz yurdunuza, doğma evinizə, nələr, yenidən o həyatı necə qurmağı düşünürsünüz? Onu təsəvvür eləmək mümkündür, dillə demək mümkündür. Şəxsən indi gün o gün olsun, onu təsəvvür eləmək, dildə demək çətindir, çox çətindir. O sevinci yaşamaq adamı qəhər boğur. Onun danışma adamı boğur. Gün o gün olsun. Onu səbirsizliklə gözləyirik ki, inşallah o gün olsun. Biz onunla fəxr edirik ki, bizim İlham Əliyev kimi Ali Baş komandanımız var. Onu həmişə biz dəstəkləyirik, həmişə onunla fəxr edirik. Bəli, artıq böyük qayıdışın bəhrələrini görürük. İnsanlar öz dədə-baba yurdlarına, ellərinə, obalarına, qoyub gəlməyə məcbur olduqları ocaqlarına qovuşurlar. 30 il sükuta gərq olan torpaqlarımızda bundan sonra toy-busat, çal-çağır olacaq. Aşən Cümşüdova, Nuran Ələkbərli, ATV Xəbər.